Salam, hər birinizi salamlayıram. Bildiyiniz kimi dünəndən mövzu sınağı başlatmışdım. 9-cu sinif buraxılış imtahanına hazırlaşan şagirdlərə dəstək məqsədiylə. İlk sınaq tam cəbri ifadələr mövzusuna aid idi. İndi həmin sualların izahlarını verirəm. Birinci də deyir, P-nin hansı qiymətində bu bərabərlik doğrudur. Burada S üstü 3, üstü P, üstü 5 bərabərdir. S üstündə 12 verilib. Baxın, qüvvət əgər bu şəkildə verilibsə, bunların hamısı bir-birinə vurulur və S üstündə 15P qalır. Bu da bərabərdir S üstü 12-yə. Əsaslar eynidir. Deməli, qüvvətlər bir-birinə bərabər olmalıdır. 15P bərabər olmalıdır 12-yə. Buradan P de bərabərdir 15'de 12'ye. İxtisar eləsək 5'de 4'e. Bu da 0 tam onda 8 deməkdir. Doğru cevap deməli olur A variantı. İkinci suala baxaq. İkinci sualda deyir P'nin hansı qiymətində yenə də bu bərabərlik doğrudur. Bir sualdan təkrar ola bilər. Bu daha da mükəmməl öyrənməyinizə yaxşıdır, daha da mükəmməl öyrənməyiniz üçün. Yenə də qüvvətləri bir-birinə vururuq. P-ni 2-yə və 5-ə vururuq. Eləyir 10P. Bərabərdir S üstü 17. Əsaslar eynidirsə, qüvvətlər bir-birinə bərabərdir. Buradan P bərabərdir 17-ni ona böləndə 1 tam onda 7. Doğru cavab A variantı. Növbəti də Z-in kubu üstü P üstü 5. Bu da bərabərdir Z üstündə 45 verilib. Qüvvətləri yenə də vursaq. 3-ü P-yə vuranda 3P, 10-da 5-ə vuranda 15P bərabərdir Z üstündə 45. Buradan 15P bərabərdir 45. P də bərabərdir 45-i 15-ə böləndə doğru cavab olur 3 A variantı. Növbəti Z üstündə 7P üstündə 8 bərabərdir Z üstündə 56-ya. Buradan Z üstündə 7-ni P-yə vuranda 7P, 10-da 8-ə vuranda eləyir 56P bərabərdir Z üstündə 56-ya. Buradan əsaslar eynidirsə, qüvvətləri bir-birinə bərabərləşdiririk. P bərabərdir 1 olur. Doğru cavab A variantı. Növbəti sual. İfadəsini sadələşdirin deyir. 2A çıxılsın 3, buradan A üstə gəl 5. Çıxılsın 2A, çıxılsın 1, A üstə gəl 4. Mötərizələri vurub açsaq, 2A'nı A'ya vuranda 2A kvadratı üstə gəl. 2A'nı 5'e vuranda 10A, çıxılsın 3'ü A'ya vuranda 3A, çıxılsın 3'ü 5'e vuranda 15. Çıxılsın 2A'nı A'ya vuranda 2A kvadratı, 2A'nı 4'e vuranda eləyir 8A. Qarşıdakı mənfiyə görə buradakı bütün işarələr əksinə yazılacaq. Bir, mənfi 1 A'ya vuranda mənfi A, qarşıdakı mənfiyə görə üstə gəl A olur. Və mənfi 1'i 4'e vuranda mənfi 4, qarşıdakı mənfiyə görə olur üstə gəl 4. 2 A'nın kvadratından 2 A'nın kvadratı çıxanda 0 verdi. 10 A'dan 3 A çıxanda 7 A, 7 A'dan mənfi 8 A çıxanda eləyir mənfi A, mənfi A'nın da üstünə A gələndə eləyir 0. Bunlar da deməli 0 verdi. Və mənfi 15 üstə gəl 4, doğru cavab olur mənfi 11 A variantı. Növbəti sual. İfadəni sadələşdirin yenə də verib. A çıx 4, burada da 2A plus 1 çıxılsın. A çıx 2, burada da 2A çıxılsın 3 bərabərdir. A'nı 2A'ya vuranda 2A kvadratı, A'nı 1'e vuranda üstə gəl A, mənfi 4'ü 2A'ya vuranda çıx 8A, mənfi 4'ü 1'ə vuranda çıx 4. Çıxılsın, A'nı 2A'ya vururuq. 2A'nın kvadratı, A'nı mənfi 3'ə vuranda, mənfi 3 qarşıdakı mənfiyə görə olur, üstə gəli 3A. Mənfi 2'ni 2A'ya vuranda, mənfi 4'ə qarşıdakı mənfiyə görə müsbət 4A. Mənfi 2'ni mənfi 3'ə vuranda 6, qarşıdakı mənfiyə görə olur, çıx 6. 2A'nın kvadratından 2A'nın kvadratına çıxanda 0 verdi. Mənfi A çıx 8A, eləyir mənfi 7A, mənfi 7A üstə gəl 3A, mənfi 4A, mənfi 4A üstündə 4A gələndə 0 eləyir. Deməli, A'lar da, A'ların da hesablaması 0 verdi. Və doğru cavab mənfi 4 çıxılsın, mənfi 6 eləyir, bu da mənfi 10'a bərabərdir. Doğru cavab A variantı. Növbəti sual. İfadəni vuruqlara ayrım verib. 12m kvadrat çıxılsın 12n kvadratı. Buradan 12-ni mötərizə xaricinə çıxartsaq, mötərizə içərisində m kvadrat çıx n kvadratı qalar.
Müxtəsər vurma düsturuna görə də bu a kvadrat çıx b kvadratı kimi açılsam, nə olur? M çıx n, m üstə gəl n olur. Doğru cavab D variantı. Bu şəkildə. Aha, növbəti sual. İfadəsini sadələşdirin. C, C çıx 4, çıxılsın. C çıx 3, burada da C üstə gəl 5 bərabərdir. C-ni vururam, C çıx 4-də mörtəzəni açıram. Eləyir C kvadratı çıx 4C. İndi ikinci mörtəzəni vurub açıram. Çıxılsın. C-ni C-yə vuranda C kvadratı, C-ni 5-ə vuranda 5C, mənfi C-ni mənfi 3-ü C-yə vuranda mənfi 3C, qarşıdakı mənfiyə görə üstə gəl 3C, mənfi 3-ü 5-ə vuranda mənfi 15, qarşıdakı mənfiyə görə üstə gəl 15. C kvadratla C kvadrat çıxanda 0 verdim. Mənfi 4C çıxılsın 5C. Eləyir mənfi 9C. Üstünə də 3C-ni əlavə eləsək mənfi 6C. Və üstə gəl 15. Aha, bu şəkildə doğru cavab. Bunu da belə yazmaq olar. 15 çıxılsın 6C. Yerlərini dəyişə bilərik. Doğru cavab olur A variantı. Növbəti sual. İfadəsinin qiymətini tapın verib. Surətdə 0,6-ın kvadratı çıxılsın. 0,12 üstə gəl 0,1-in kvadratı verilib. Məxrəcdə 1,5-in kvadratı çıxılsın 1,5 verilib. Bərabərdir. Bax, surətdə ki, 0,6-ın kvadratı çıxılsın. Bunu 2 vurulsun 0,6 kimi yazsaq. Üstə gəl 0,1-in kvadratı. Məxrəcə də 1,5-in mötəcə xaricdən çıxarsam, burada 1,5 çıx 1 qalar. Surətdəkinə fikir verin. Müxtəsər vurma düsturudur. A kvadratı çıx 2AB. Burada 0,6. Aha, deyirəm axı. Aha, burada 0,06. Deməli, A kvadratı çıxılsın 2AB. Üstə gəl B kvadratı. Bunun açılışıdır. Yəni 0,6 çıxılsın 0,1-in kvadratının açılışıdır. Məxrəzdə də 1,5 çıxılsın, 1,5 vurulsun, 1,5-dən də 1-i çıxanda 0,5 bərabərdir. Surətdə cavab nə qaldı? 0,5-in kvadratı, məxrəzdə də 1,5 vurulsun, 0,5, 0,5 ilə 0,5-in 1-i ixtisar gedir və cavab qalır 0,5 böl 1,5. Tamlar bir-birindən ixtisar getsə 15-də 5 qalır, bunu da 5-i ixtisar eləsək 3-də 1 qalır. Doğru cavab olur B variantı. Növbəti suala baxaq. Burada da deməli surəti müxtəsər vurma üstünə görə açsaq 0,5 çıx 1,5, 0,5 üstə gəl 1,5 olar. Məxrəcdə də 1,8-in kvadratı ortadakı deməli belə yazsaq 1,8 kvadratı üstə gəl 2 vurulsun 1,8 vurulsun 0,2. Bu eləyir mi 0,72? Bəli, eləyir. Deməli, həqiqətən də məxrəzdəki A kvadrat plus A plus B-nin kvadratının açılışıdır. Deməli, bunu bağlayıb bu şəkildə yaza bilərik. 1,8 üstə gəl 0,2-nin kvadratı. Açılışı eləyir. Bax, bizə verilən bu ifadə. Bərabərdir. Surətdə 0,5-dən 1,5 çıxsaq mənfi 1. 0,5-in üstə 1,5 gəlsə 2. Məxrəzdə 1,8-in üstə 0,2 gəlsə 2 eləyir. Kvadratda 4. İxtisar eləsək, cavab qalır mənfi 2-dən 1. Bu da mənfi 0,5 deməkdir. Doğru cavab A variantı. Növbəti sual. 3 üstə 30 ədədinin 3-də 1-ini tapın deyir. 3 üstə 30 ədədini vururuq 3-də 1-ə. Bu o deməkdir ki, 3 üstə 30-u bölürük 3-ə. Əsaslar eynidirsə, bölmə olanda qüvvətlər çıxılır. 30 çıxılsın, məxrəzdəki 3-ün qüvvəti 1-dir. 30-dan 1-i çıxırıq, bu da qalır 3 üstündə 29. Doğru cavab D variantı. Növbəti sual. 2 üstündə 100 ədədinin yarısını tapmaq lazımdır. Yarıyı tapmaq, ədədin yarısını tapanda 2-yə bölünürlərdən. Deməli, 2 üstü 100-ü 2-yə bölürük. Bu da bölmədir. Əsaslar eynidir. Qüvvətlər bir-birindən çıxılacaq. 2 üstündə 99. Doğru cavab Y variantı. Növbəti ifadəni sadələşdirin. 3C, burada da C üstə gəl 5, çıxılsın. C çıx 2, burada da 3C üstə gəl 5. Bərabərdir. Vurub açsaq, 3C-ni C-yə vuranda 3C kvadratı üstə gəl. 3C-ni 5-ə vuranda 15C çıxılsın.
Burada da mötərizələr vurub açsaq. C-ni 3C-yə vursaq. 3C kvadratı. C-ni 5-ə vuranda çıx 5C. Mənfi 2-ni 3C-yə vuranda mənfi 6C. Qabaqdakı mənfiyə görə müsbət 6C. Burada da çıx 10-dur. Qarşıdakı mənfiyə görə üstə gəl 10. Bərabərdir. 3C kvadratına 3C kvadrat çıxanda 0 verdi. 15C-dən 5C-ni çıxanda 10C. 10C-nin üstünə də 6C gələndə 16C. Aha, üstə gəl 10. Doğru cavab deməli oldu. 16C üstə gəl 10. C variantı. Növbəti sual. 2 üstündə 40 ədədinin yarısı. Yarısı deyirsə 2-yə bölürük ədədi. Və əsaslar eynidirsə, qüvvətlər bir-birindən çıxılır. Cavab qalır 2 üstündə 39. Doğru cavab Y variantı. Növbəti, ifadəni sadələşdirin. C üstündə 4,5 vurulsun, 13C üstündə mənfi 0,5 bərabərdir. 13-ü qarşıya ala bilərik. Baxın, əsaslar eynidir. Əsaslar eyni olanda vurmada qüvvətlər bir-biri ilə toplanır. Yəni, 4,5-in üstünə gəlirik. Görsün, əksin əsas C-dir. Qüvvətləri toplayırıq. 4,5-in üstünə gəlirik. Mənfi 0,5-i. Bu da eləyir. 13C, 4,5-dən 0,5 çıxanda qalır 4. 13, C üstündə 4. Bax, bu şəkildə. Baxaq. 13, C üstündə 4. Doğru cavab B variantı. Növbəti sual. A bərabərdir 2-də 1 olduqda A-nın qiymətini verib deməli 2-də 1. Bizdən 3 üstündə 4 A vurulsun, 3 üstündə mənfi 2 A-nı soruşur. Deməli, ara vurmadır. Əməl vurma işarəsidir. Və əsaslar eynidirsə, vurmada qüvvətlər toplanır. 4 A-nın üstündə mənfi 2 A gəlirik. Bərabərdir. Əsas bunu nəzərdə tuturam. Yəni, hər ikisinin əsası görsünüz 3-dür. Eynidir. Deməli, bir-birinə vururuqsa bunları, qüvvətləri topluyuruq. Bu da eləyir. 3 üstündə 2 A. A-nın qiymətini bizə verib 2-də 1. 2 vurulsun 2-də 1. 2-də ilə 2 ixtisar getsə, bu 3 üstündə 1 elə 3 deməkdir. Doğru cavab C variantı. Növbəti sual. A-nı burada da verib 2-də 1 və 2 üstündə 7 A vurulsun, 2 üstündə mənfi 3 A verib. Əsaslar yenə eynidir. Qüvvətlər toplanır. 7 A üstə gəl, mənfi 3 A bərabərdir. 2 üstündə 7 A-dan 3 A çıxanda 4 A qalır. Bu da 2 üstündə 4 vurulsun. A-nın qiyməti 2-də 1-dir. Yerinə qoyuram 2-də 1. 2 ilə, 4 ilə 2 ixtisar gedir. Burada 2 qalır, burada 1. Bu da eləyir. 2-nin kvadratı. 2-nin kvadratı da 4 eləyir. Doğru cavab D variantı. Növbəti, B üstündə mənfi 5,6 vurulsun. 11, B üstündə mənfi 0,4. 11-i qarşıya çıxarda bilərik. Və burada qalır B üstündə mənfi 5,6 vurulsun. B üstündə mənfi 0,4. Əsaslar eynidirsə, vurmada qüvvətlər toplanır. B üstündə mənfi 5,6 üstə gəl mənfi 0,4. Və bu nə deməkdir? Mənfi 5,6 çıxılsın 0,4 deməkdir. Çıxanda hər ikisi mənfidirsə, qarşıya mənfi atıb toplayırıq. 5,6 üstə gəl 0,4 eləyir 6. Deməli, doğru cavab 11. B üstündə mənfi 6 olacaq. Doğru cavab C variantı. Növbəti sual. Baxaq. K-nın hansı qiymətində bu bərabərlik doğrudur? M üstündə K, kub, üstü 4. Bərabərdir M üstündə 18. M, üstlər bir-birinə vurulur. Yəni də K-nı 3-ə vurub, 4-ə vurub. Eləyir 12K. Bərabərdir M üstündə 18. Əsaslar eynidirsə, deməli, mütləq qüvvətlər bir-birinə bərabərdir. K bərabərdir 12-də 18-ə. İxtisar eləsək 6-ya, 2-də 3 qalır. Bu da 1,5 deməkdir. Doğru cavab olur A variantı. Növbəti sual. A-nın hansı qiymətində bu bərabərliyi doğrudur? B üstündə A, üstü 2, üstü 7. Bərabərdir B üstündə 21. Yenə də B üstündə A-nı 2-yə vururuq. 2-a, onda 7-yə vururuq. 14A. Bərabərdir B üstündə 21. Əsaslar eynidir. Qüvvətlər bir-birinə bərabərləşdirilir. A bərabərdir 14-də 21. 7-yə ixtisar eləsək, 2-də 3. Bu da eləyir 1,5. Doğru cavab A variantı.
Sonuncu sual. N-in hansı qiymətində bu bərabərlik doğrudur? M üstündə 5 üstündə 6 bərabərdir. M üstündə 27. Bu da olur. M üstündə 5N vururuq. 5N onu da 6'ya vururuq. 30N bərabərdir. M üstündə 27. Əsaslar eynidir. Qüvvətləri bərabərləşdiririk. 30N bərabərdir 27'ye. N bərabərdir 30'da 27'ye. 3'ü ixtisar eləsək 10'dan 9'a. Bu da eləyir 0 tam 10'da. 9. Doğru cevap olur A variantı. Bu da bu mövzu üzrə sonuncu test tapşırığı idi. Doğru cevaplarınızın sayını sorğuda bizimlə paylaşarsınız. Sağ olun.